yaxınlaşıb. 6 dənə usta yandan yaxınlaşıb. Porşenləri göstərirəm. Porşenin ətəkləri yanıb. Baxın. Həmənki klapan, həmənki Porsche. Vurub bu klapanın da ətəklərin yanıb. Mühərrikin səsinə diqqət. Yavaş-yavaş qaz artır. Chevrolet Onix 2023-cü il. Bu haqqında danışacağım sizə. Bax var idi ki, sizlər üçün Chevrolet Cruze haqqında, Malibu haqqında danışırdım. Sonradan maşallah olsun, yağış gələndə bir gün hava yağışlıdır. Çıxan göbələklər kimi ustalarımız çıxdı, sağ olsunlar. Başladılar işləməyə. Sözüm bunda deyil. Sözüm bundadır ki, yenə də bu 2023-cü ilin avtomobil yanımıza yaxınlaşıb. Amma hardan yaxınlaşıb? Neçə usta yandan yaxınlaşıb? 6 dənə usta yandan yaxınlaşıb. Qardaşımız yanımıza gəlib, hoş gəlmişsən. Sağ olsun ki, qardaşımız özü icazə verir çəkiliş eləməyə. Deyir, mən də çəkiliş eləyirəm ki, bu maşından Bakı şəhərində var və yeni müasir avtomobillərimiz gəlir ki, Chevrolet'in yeni nəsil olan avtomobilləri. Equinox'dur, Trax'dır, nə bilim, yeni müasir avtomobillərimiz var. Malibular gəlir, hibrit olanlar, Ognex'dir, bunlardır və s. və l-axır. Sözümün canədir. Qardaşımızla danışsın, bizə qardaşımızı dinləyək. Salam aleykum, hoş gəlmişsən. Hardan gəlmişsən qardaş? Necə olub gəlmişsən? Motordan ses gəlir. Ya uzadan zəhmət olmasa. Motordan ses gəlir. Motordan ses gəlir. Şam motordan. Motorda birinci dedi ki, motordur. Sonra mesela inanmadım, getdim başqa servisə. Bəli. Servisdə baxdılar, hər şeyini yoxladılar, dərdini tapa bilmədilər. Göndərdilər başqa servisə. Orada da dərdini tapa bilmədilər, dedilər turboludur. Getdim turbo ustalarına, 3 dənə turbo ustası gəzmişəm, yenə də dərdini tapa bilmədilər. Mesela qardaşım Tural qardaşım məsləhət verirlər, gəlmişəm bura. Burada da tuturlar ki, dərdini tapdım. Keç bura, buranı götür. Usta siz yaxınlaşın, qəlib usta. Problemi sizə izah eləyirəm. Problem nədir? Bax. Bu mühərrikin daxili yanmanın sizə Porşenləri göstərirəm. Porşenin ətəkləri yanıb. Baxın. Mühərrik sökülmədən diaqnozu qoyuruq. Kör-körənə demirəm, problemi budur. Yaxınlaşdırıb. Usta nə kimi problemlər yaradır bu? Bax burada, bax Porşenin ətəkləri yanıb, indi klapanı göstərsin, zəhmət olmasa. Bura baxa. Baba, bu həmənki klapan. Baxın. Baba, həmənki klapan, bax göstərirəm sizə. Bax qardaşın özü də görür. Bax, həmənki klapan, həmənki Porsche. Vurub bu klapanın da ətəklərini yandırıb. Mühərriki də maşını da xodlayırsan, maşından gələn indi sizə səsi göstərəcəm. Çəkilişə saxla. Mühərrikin səsinə diqqət. Yavaş-yavaş qaz artır. Artır. Bak, görürsünüz. Səslə də sizi tanış elədim ki, biləsiniz yəni. Evet, bu işin təməlini biz qoymuşuq da. İnşallah siftəsini biz eləyirik, geridə qalanların yenə sonra siz çəkib paylaşarsınız.